xoş gördük. Bugün yenidən dastan günümüzdür. Dastanları biraz bol eləməyimizin səbəbi odur ki, tamaşaçılarımız, saz, söz sevərlər dastanlara daha çox meyil göstərirlər. Bizə gələn məktublar, zənglər dastana meylin güclü olduğunu göstərir. Unutmamalı ki, dastanı hazırlamaq çox da asan deyil. Həm bizim apardığımız məşqlər, həm də aşıqların o işə girişməsi müəyyən müddət alır. Yəni, həftələrlə bir proses gedir və son olaraq dastan hazırlanıb ortaya gəlir. O mənada dastanların üzərində işin də biraz aramla getdiyini nəzərə almaq lazımdır. Amma bununla belə bu istiqaməti gücləndirmiş ki, inşallah aşıqlarımız zaman-zaman səhnəyə çıxıb dastanları təqdim eləyəcək. Mən istəyirəm ki, bugünkü dastançımızı da təqdim edeyim, sonra dastanımız haqqında danışacağım. Mirzə Bilal dastanı sizə təqdim olunacaq. O, Şirvan aşıqlığının babasıdır. Şirvan aşıqlığının babasını bugün o dastanda təqdim eləyən aşıq, Şirvan aşıqlığının heç nəvəsi də deyil, nəticəsidir. Yəni, Mirzə Bilalın nəticəsi səviyyəsində ortada olan bir aşığımız Qəlbinur İbrahimli mənim tələbəm olub. Bugün də İncəsənət Universitetində digər musiqi məktəblərində müəllim kimi işləyir. O, bu istiqaməti təqdim eləyəcək və inşallah öz ardıcıllarını da ortaya gətirəcək. Balabanda onu Orxan Soltanov, Orxan Fərhad Soltanov deyəcəm. Çünki Fərhad, aşıq Fərhad Soltanovun nəvəsidir. Orxan da balabançıdır, onun da əmsi rəhmətlik Natiq Soltanov gözəl bir balabançıydı, o da o yolu da davam etdirir. Hər halda bir aşıq ocağının nümayəndəsidir. Zərb ustalarımız buradadır, Ceyhun və Asif. Onların ifaları da həmişə hamının ürəyindən olur və mən elə gəlir ki, bugün də dastanımızı çox ritmik cəhətdən təqdim eləyəməyi bacaracaqlar. Bu dastan, yəni Mirzə Bilal dastanı, böyük bir yol keçmiş, sənət və həyat yolu keçmiş ustad aşıq haqqında dastan rəvayətlər məcmusudur. Bu dastan rəvayətləri ilk olaraq onun şagirdləri ərsəyə gətiriblər. Amma daha sonrakı dönəmdə bizim böyük aşıqımız Əhməd Rüstəmov dastanı nizamlayıb və onu ortaya çıxardıb. Zaman içərisində biz dastana yenidən müraciət eləyəndə Qəlbinur İbrahimli ilə bağlı bəzi başqa rəvayətləri, aşıq Mirzə Bilal ilə bağlı olan əhvalatları da bu mətnə daxil elədik. Xüsusən də Mirzə Bilalın nəvəsi Babək müəllim gəldi, bir çox məsələləri, hadisələri, əhvalatları danışdı. Onlar da bu dastanda yer almağa başladı. Yəni, dastan bir növ müəyyən əhvalatlardan ibarətdir. Mirzə Bilalın başına gələn ilkin əhvalatlar, xüsusən gənclik illərində onun sevda yolunda çəkdiyi, belə deyək ki, o məşəqqətlər və sevdasına doğru getdiyi o əzablı yollar, bununla belə xalq arasında böyük məhəbbət qazanması, təkcə Şirvanda yox, Azərbaycan çevrəsində, Azərbaycan hüdudlarının kənarda da çox böyük bir aşıq kimi tanınması dastanda yer alıbdır. Bu dastanın şübhəsiz ki, bir ilkin mərhələ kimi düşünmək lazımdır ki, yəni bir növ Mirzə Bilalın ilk gənclik illəri və gənclik illərinin yetkinliyə doğru getdiyi bir dönəmi təqdim eləyəcək. Çünki Mirzə Bilal daha sonrakı dönəmdə həyatında çox ictimai-siyasi işlərdə, çox böyük məsələlərin içərisində olub və son olaraq Azərbaycan istiqlalı yolundakı mübarizəsində repressiya olunub və güllələnibdir 37-ci ildə. Biz bunları bugünkü verilişimizə daxil etmirik. Bu, gələcək verilişlərimizin, gələcək söhbətlərimizin içərisində olacaq. Amma Mirzə Bilal kimi böyük bir sənətkarın belə deyək ki, könül və ömür yolu, sənət yolunun nizamlanmasının ilkin mərhələsi bugünkü dastan rəvayətimizdə sizə təqdim olunacaq. Mən istəyirəm ki, meydanı aşığımıza verək və Qəlbinur İbrahimli gənclik, 30 yaş çevrəsində olan bir aşığımızdır. Amma gənc olmasına baxmayaraq, onun mən məşqlərdə gördüm, davranışı, hərəkəti, dastana girişi, hadisələrin gedişatında teatral qabiliyyətinin olması çox maraqlıdır. İnşallah zaman içərisində də bir ustad kimi də yetişəcək. Mən niyə cavan söhbətini burada salıram? Unutmamalı ki, məhz bu nəsil, yəni yeni nəsil
bu açıqlığa dastan ənənəsini qaytarır. İnciməsin heç kəs, orta nəsil dastanlardan bir xeyli dərəcədə uzaqlaşdı. Və bu səbəbdən də bugün adlı sanlı aşıqlar var, orta nəsil aşıqlarıdır. Onlar dastanlara girişə bilmirlər, çünki ənənəni qırıblar. Yeni nəsil isə ənənəyə qayıdırlar. Baxın, Toğrul İbrahimlinin, yəni Toğrul Ataxallının ifasını gördük. İlham Məmmətlinin ifasını gördük. Bugün Qəlbunurun ifasını gördük. Bunlar 30 yaş çevrəsində olan aşıqlardır və yeni nəsil aşıqlardır. Və dastana meyilləri var. Mən də onlara imkan yaradıram ki, bu təqdimatı eləsinlər. Bəri başdan Azərbaycan televiziyasının mədəniyyət kanalına dərin təşəkkür edirəm ki, Aşıqlar Birliyinin bu layihəsinin gerçəkləşməsinə hər cür şərait yaradır. Vaxtı çox almayaq, meydanı aşığımıza verək, meydan aşığımızındır. Buyurun. Məhərrəm müəllim, bildiyimiz kimi aşıqlar dastana başlamamışdan öncə üç üstadnamə deyərlər. Biz vaxtı nəzərə alıb bir üstadnamə deyək. Məzluma hörmət et, qolundan yapış, əlindən varını alandan olma. Haq yoldan yayınma sən Adəm kimi, nəfsindən peşiman olandan olma. Həmişə qar olmaz dağların başı, qaçırma özündən yarı, yoldaşı, qohumu, qardaşı, dostu, sirdaşı, ilan təh yalmanıb çalandan olma. Mirzə Bilal, möhkəm yapış halaldan. Ustada rəhmət, Mirzə Bilal, möhkəm yapış halaldan, bunu öyüd aldın ata-anandan. İstəyirsən, get xəbər alma haldan, zalimin qeydinə qalandan olma. Əzizlərim, sizə xəbər verim Şirvan mahalından, Şirvan mahalının Qəşət kəndindən. Qəşət kəndində Mustafa adında bir kişi yaşayırdı. Mustafa kişinin 3 oğlu, 1 qızı var idi. Bir oğlu erkən yaşlarında dünyasını dəyişmişdi, köçənlərə rəhmət olsun deyərlər. Böyük oğlu Rəsul mahalın Ərəb Mehdibəy kəndində rəncbər işləyirdi. Kiçik oğlu Bilal da Qəşət kəndində mollaxasının yanında dini təhsil alırdı, dini biliklər öyrənirdi. Bir müddət mollaxasının yanında qalandan sonra mollaxası baxır görür ki, Bilalda olan istidadı, Bilalda olan bacarığı görür. Şamaxıya, Seyid Əzim Şirvaniya namə göndərir ki, Qəşət kəndində Bilal adında istedadlı, qabiliyyətli, bacarıqlı bir oğlan var. Göndərək onu sizin dərs dediyiniz Üsul-i Cədid məktəbində oxusun. Bəli, Seyid Əzim Şirvani mollaxasının təklifini qəbul edir. Bilalı Şamaxıya, Seyid Əzimin yanına göndərirlər. O gündən Bilal Üsul-i Cədid məktəbində dərs almağa başlayır və bununla da Bilalın həyatı dəyişməyə başlayır. Burada o dövrün sayılıb seçilən ustad sənətkarlarından olan, ustad aşıqlarından olan Aşıq İbrahim Əngəxaranlı ilə tanış olur. Aşıq İbrahim Əngəxaranlı Bilalın məlahətçi səsinə, istedadına, qabiliyyətinə heyran olur, onu özünə şəhər götürür. Hətta əzizlərim, evinin bir otağını da Bilal üçün ayırır. Onu da deyim ki, Aşıq İbrahim Əngəxaranlı o qədər uca, şağraq, zəngüləli səsə malik idi ki, çox vaxt Şamaxı cəmatı onu aşıqlığından ayırıb Şamaxıda Cümə məscidində əzan çəkməyə aparardılar. Aşıq İbrahim Əngəxaranlının oğlu Zeyqəm də Bilalla tələbə yoldaşı idi. Hər gün dərsə bir gedərdilər, bir gələrdilər. Dərsdən sonra da Aşıq İbrahim onlara saz çalıb oxumağı öyrədərdi. Burada Bilal həm də o dövrün ustad xanəndələrindən olan Mirzə Məhəmməd Həsənlə də tanış olur. Onunla muğamın sirlərini öyrənir. Həm də Mahmud Ağanın təşkil elədiyi məclislərdə iştirak eləyir. Bu məclislərdə artıq Bilal yaxşı bir aşıq kimi, yaxşı bir xanəndə kimi daha da püxtələşir. Bəli, əzizlərim, günlərin bir günü Bilal tələbə yoldaşlarının xahişi ilə oxuyurdu. Birdən Mirzə Ələkbər Sabir onun məlahətli səsini eşitdi. Gözlədi ki, Bilal ifasını yekunlaşdırsın. Bilal oxumağını qurtarandan sonra Bilala yaxınlaşdı, başını tumarladı. Sağ ol, aşıq Mirzə Bilal deyib üzündən öpdü. Bəli, əzizlərim, o gündən hamı Bilala aşıq Mirzə Bilal deyə müraciət eləməyə başladı. Düz deyiblər, aşıqlığın aşıqlığı da zəngin olur.
Bilalın da aşıqlığı qədər aşıqlığı dildən dilə, eldən elə gəzib dolaşdı. Günlərin bir günü Bilal səhər vaxtı Nanəli bulağının yanı ilə dərsə gedəndə gördü ki, bulaq başında bir qız qabıyır. Bilal qızı gördü, sanki gözündə cahan dəyişdi, əzlərim. Bilala elə gəldi ki, vallah bu qızı Yusuf görsəydi Züleyxanı, Abbas görsəydi Gülgəzi, Kərəm görsəydi əslini bu qədər tərif eləyib, oğrayıb oxşamazdı. Bir könüldən min könülə bu qıza aşıq oldu. O idi ki, bu qıza aşıqlığını gizlədə bilmədi. Götürdü sazı, zili zil elədi usta balabancı. Bəmini bəm elədi, görək orta şəşəngi üstündə. Ürəyindən keçənləri necə dedi, tərəfindən ərz eləyə, yeşidənlər var olsunlar. Qaş gözündə şəmsi qəmər oynayır, qaş gözündə şəmsi qəmər oynayır. Sanki yanaqların güldür aceyran, sanki yanaqların güldür aceyran. Səyyad olub sorağınla gəzərəm, səyyad olub sorağınla gəzərəm. Oylağını mənə bildir aceyran, oylağını mənə bildir aceyran. Qaş gözündə şəmsi qəmər oynayır, sanki yanaqların güldür aceyran. Səyyad olub sorağınla gəzərəm, oylağını mənə bildir aceyran. Bilal sözünün birinci xanəsini tamama yetirdi ki, elə bil Allah qüdrəti ilə qızın da qəlbində Bilala qarşı məhəbbət yaranır. Bilalın uca boyuna məlahətli səsini aşıqlığını gizlədə bilmir. O idi ki, qara zülflərindən üç tel ayırır, şirmayı barmaqlarını da təzanə eləyir. Görək cavabında Bilala nə deyir, tərəfindən ərz eləyək. De kim sənləti, sənləti karəsən, de kim sənləti, sənləti karəsən. İncidib qəlbimi qırma yollar, incidib qəlbimi qırma yollar. Yüz il qalsa məni sənə verməzlər, yüz il qalsa məni sənə verməzlər. Aldadıb özünü yorma yollar, aldadıb özünü yorma yollar. De kimsən, nəçisən, nəçi karəsən, incidib qəlbimi qırma ay oğlan. Yüz il qalsa vallah məni sənə verməzlər, aldadıb özünü yorma ay oğlan. Bilal baxdı, gördü ki, hiss elədi ki, bu qızın da qəlbində ona qarşı məhəbbət var, ancaq nəsə bir çəkincəkliyi var, elə bil atasından, anasından bir az qorxusu var. O idi ki, Bilala maraqlı gəldi ki, ay Allah, görəsən bu qız kimin qızıdır, kimdir, nəsidir? Götürdü bu dəfə görək bu dəfə bu qızdan necə soruşur, nə soruşur tərəfindən ərz eləyər. Səhər-səhər doğan danulduzusan, səhər-səhər doğan danulduzusan. Usandır nalarım xoş avazısan, usandır nalarım xoş avazısan. Adın nədir söylə, kimin qızısan? Adın nədir söylə, kimin qızısan? Bilalın qəlbini güldür aceyran, Bilalın qəlbini güldür aceyran. Bilalın qəlbini güldür aceyran, Bilalın qəlbini güldür aceyran. Bilal sözünü tamama yetirdi, qız utancaq halda başını Bilala qaldırdı. Dedi, aşıq, mən nə ayam, nə də dan ulduzuyam. Taleyi kəmbəxti qara yazıqam. Adım Soltan xanım, talıb qızıyam. Daha məndən bir şey sorma, ay oğlan. Sözünü tamama yetirdi, sənəyi də çiyninə götürdü.
üzünü də Aşıq Bilala tutdu. Sağ ol, Aşıq Bilal. Səni Allaha tapşırıram deyib, üz qoydu evlərinə tərəf. Bəli, Sultan xanım evlərinə tərəf getməkdə olsun, Bilal da onun arxasıyla. Sən demə, dostu Zeyqəm də bunların bu söhbətini aralıdan görüb izləyirmiş, o da onların arxasıyla gəlməkdə olsun. Sultan xanım gəldi Sartorpaq məhəlləsindəki evlərinə çatdı, darvazanı açdı, həyətə girdi, Bilal da qaldı qapının arxasından baxa-baxa. Başı çəkənlər yaxşı bilər, əzizlərim, ilk məhəbbət insanın əqlini, düşüncəsini, hətta damarında qan dövranın hərəkətini belə dəyişə bilir. Bulaq başı görüşündən sonra Bilal necə həyəcanlı idisə, ürəyi necə həyəcanla döyünürdüsə, həyətdə, darvazadan içərdə Sultan xanımın ürəyi ondan 7 dəfə artı çox həyəcanla döyünürdü. Elə bu həyəcanla Bilal Sultan xanımgilin evlərinin yanındakı 40 pləkən deyilən bir yerdə sevdadan, həyəcandan huşunu itirib yerə yıxılır. Bəli, məhəllədə səs-küy qopur, tez Bilalın dostu Zeyqəm özünü yetirir Bilalın yanına. Kəndin cəmatı, Sartorpaq cəmatı Bilalın başına yığışırlar. Sultan xanımın atası Talib kişi gəlir. Tez həkim çağırırlar, həkim gəlir, həkimin köməkliyi ilə Bilal özünə gəlir. Ancaq Bilal gözünü açan kimi yerbəyerdən cəmat hamısı soruşur ki, bəs kimsən, nəçisən, hardan gəlib, hara gedirsən? Bilal bir özünə baxdı, bir dostu Zeyqəmə baxdı. Dedi, vallah dillə desəm, dilim o tutub yanar. O idi ki, usta balabansı. Görək, Bilal öz dərdini Sartorpaq cəmatına, qabustanış kəstə üstündə necə deyir, tərəfindən ərz eləyə, eşidənlər şad olsunlar. Başına döndüyüm Aşırvan əhli, nə dağ adamıyam, nə çöl kəndliyəm. Qəfil məni bir dil bilməz oxlayıb, gecə gündüz başı müsibətliyəm. Cəmaat baxdı, gördü ki, Bilal sözdə adama oxşayır. Soruşdular, bəs ay oğul, sən kimsən, nəçisən, hardan gəlmisən, nədir sənin dərdin? Cavabında aldı görək Bilal, sinəmdə düyüm var, yaram ağrıyır. Taqətim yoxdur ki, duram, ağrıyır. Axı necə deyim, haram ağrıyır. Məcnun sevdalıyam, kərəm dərdliyəm. Dedilər, bəs, ay oğul, kimsən, kimin oğlusan sən? Görək götürdü axırıncı bəndində Bilal, yenə də qabustanış kəsdə üstündə. Necə dedi, tərəfindən əncəliyəm. Səhdiyim məlal alaca gözlərinə, qurban olduğuma mənim ey balam ey. Atam ey, Mustafa'dır öz adım Bilal, deyir
Bilal atam Mustafa'dır, öz adım Bilal. Əslimi sorsalar, əslimi sorsalar, o qəşəliyəmin xanımın xanım almacan. Gözümdə deyildir nə dövlət, nə mal, az deyil cahandan çəkdiyim məlal. Atam Mustafa'dır, öz adım Bilal. Kəndimi sorsalar o qəşətliyəm. Bilal sözünü tamama yetirdi. Talib kişi tez bir fayton çağırdı. Bilalı faytona qoyub xəstəxanaya apardılar. Bəli, həkimlər burada Bilalı müayinə elədilər. Baxdılar, gördülər ki, Bilalın səhhətində elə də bir ciddi narahatçılıq yoxdur. Dedilər, axşamı burada qalsın. Səhər əgər bir narahatçılığı olmasa, buraxarıq gedər evə. Bəli, Bilal axşam xəstəxanada qaldı, səhər açıldı, səhərlərimiz xoş günləri açılsın, əzizlərim. Səhər dostu Zeyqəm gəldi xəstəxanada Bilala baş çəkdi, oradan da məktəbə getdi. Dərs vaxtı Seyid Əzim Şirvanı gördü ki, Bilaldan başqa hamı dərsdə iştirak edir. Zeyqəm Bilalın başına gələnlərin hamısını Seyid Əzim Şirvanıya danışdı. Seyid Əzim dərs qutaran kimi Zeyqəmi də götürüb, xəstəxanaya Bilalın yanına gəldi. Seyid Əzim dünya görmüş adam idi, arif adam idi. Bilalı gördü, dedi, azar olmasın, ay Mirzə Bilal. Nə olub, niyə yatağa düşmüsən? Bilal ustadından biraz abır elədi. Ustad, narahat olmayın, biraz başım ağrıyır. Seyid Əzim də zarafatından qalmadı, dedi, Mirzə Bilal, o baş ağrısını zəhirmara dönsün. Sən yaşda olanda heç məni də rahat buraxmırdı. Biraz da Bilalın yanında dayandı. Dedi, Bilal, mən gedirəm. Əgər bir köməkliyə ehtiyacın olarsa, mütləq mənə xəbər elə. Bəli, Seyid Əzim Şirvanı getməkdə olsun. Bilal da xəstəxananın pəncərəsindən həyətə baxırdı. Bir tərəfdən ustadının onu gəlib belə vəziyyətdə görməyi, bir tərəfdən də sevgili yarı Sultan xanımdan xəbər tuta bilməməyi, Bilalı saldı qəm dəryasına, ürəyi qubar elədi. Görək elə burada bədahətən özünün yazdığı Bilal gözəlləməsi ilə ürəyindən keçənləri necə dilə gətirdi tərəfindən əzirəyə. Yenə bahar gəldi, növ bahar oldu. Yenə bahar gəldi, növ bahar oldu. Niyə mənim şux tərlanım gəlmədi? Niyə mənim şux tərlanım gəlmədi? Hamı xürrəm oldu öz yuvasında. Hamı xürrəm oldu öz yuvasında. Gözlərim yoldadı, yarım gəlmədi. Gözlərim yoldadı, yarım gəlmədi. Ay balam, ay canan. Şirin üçün dalları saxdı, Fərhad şirin üçün dalları saxdı. Sən ayar yolda qalalar yaxdı, ay balam, ay canan. Hamı istəyini yaradı taxdı, hamı istəyini yaradı taxdı. Xoş rüzgarım gəlmədi, niyə mənim xoş rüzgarım gəlmədi, gəlmədi, ay balam, ay canan. Aşıq Bilal göz yaşlarım selləndi, muncuq kimi gözlərimdə gülləndi. Aşıq Bilal göz yaşlarım selləndi, muncuq kimi gözlərimdə gülləndi. Bir ah çəkdim, dilsiz daşlar dilləndi. Biraz çəkdim, dilsiz daşlar dilləndi. Xoş günümdə səbəbkarım gəlmədi, gəlmədi, ay balam, ay canan. Biraz çəkdim, dilsiz daşlar dilləndi. Biraz
Günah çəkdim düzsüz daşlar dinlərdi. Xoş günümdə səbəbkarım gəlmədi. Xoş günümdə yay, səbəbkarım gəlmədi. Gəl anam, qurban ayam, anam. Aşıq Bilal, göz yaşlarım selləndi. Muncuq kimi gözlərimdə gülləndi. Bir ah çəkdim. Bir ah çəkdim, dilsiz daşlar dilləndi. Xoş günümdə səbəbkarım gəlmədi. Elə Bilal sözünü tamama yetirmişdi ki, bir də gördülər qapı açıldı. Talib kişi həkimlə bərabər otağa daxil oldular. Baxdılar, gördülər ki, artıq Bilal, Bilalı xəstəxanadan buraxmaq olar. Bəli, həkimə razılıq elədilər. Xəstəxanadan çıxdılar. Ancaq Talib kişi baxdı, gördü ki, yenə nədənsə Bilalın əhvalı pərişandı, qəmlidir. Soruşdu, ay oğul, axı nədir sənin dərdin? Niyə belə pərişansan, niyə belə dərddirsən? Bilal əvvəl istədi ki, Talib kişiyə heç nə deməsin. Sonra da ürəyində fikirləşdi ki, ay Allah, görəsən bir də əlimə belə bir fürsət düşəcək. O idi ki, götürdü sazı, görək bu dəfə baş dübeyti havası ilə, baş dübeyti havası ilə Talib kişiyə ürəyindən ki, sənləri necə dedi, usta balabansı tərəfindən ərz eləyək. İhtiyac quludur, mərd olar mərdin qurbanı. Yaxşı qoru namusarı, haqq əməli düz ilqarı. Aldadıb dünyanın varı, neçə-neçə Süleymanı. Thank you.
Xanlar, bəylər qul axtarar. Qul əlləşər, pul axtarar. Şeyda bülbül gül axtarar, Bilal da xanım sultanı. Bilal sözünü tamama yetirən kimi, baxdılar, gördülər ki, Talib kişinin üzündə xəfif bir qızartı yarandı. Zeyqəm tez özünü atdı ortaya. Əmi, nə oldu, niyə əhvalım belə dəyişdi? Dedi, ay bala, əhvalım dəyişəcək də. Mən bunun dərdinə şərik olmaq istəyirəm. Yanında olmaq istəyirəm, halını bilmək istəyirəm. Bu da mənim qızımı saza sözə tutub, eşq oxuyur. Zeyqəm soruşdu, əmi, sənin qızının adı nədir? Dedi, Sultan xanım. Dedi, bəs bu yazı xanım Sultan dedi. Xanım Sultan onun həm əmsi qızıdır, həm də nişanlısının adıdır. Gəlsən, onları qarışdırma. Bir təhər Talib kişini razılaşdırıb yola saldılar. Bunlar getməkdə olsun, xəbəri sizə deyim, Mirzə Ələkbər Sabirdən. Günlərin bir günü Mirzə Ələkbər Sabir çəmənlikdə məclis qurmuşdu, öz tələbələrini də başına toplamışdı. Yeni yazdığı şeirlərdən oxuyurdu, tələbələr də qulaq asırdılar, deyirdilər, gülürdülər, şənlənirdilər. Ancaq Bilal bir tərəfdə qəmli, pərişan halda dayanmışdı. Heç cür Talib kişinin ona verdiyi cavab Sultan xanımdan ayrı qalmağı onun ağlından çıxmırdı. Birdən tələbə yoldaşları xahiş elədilər ki, Aşıq Bilal, sən də gəl öz yazdığın şeirlərdən oxu. Bir aşıq havası oxu qulaq asaq. Düzdür, Bilalın əhvalı pərişan olsa da, dostlarının, tələbə yoldaşlarının istəyini yerə salmadı. O idi ki, görək, döymə kərəm üstündə öz dostlarına, tələbə yoldaşlarına necə dedi, tərəfindən ərz eləyək. Sənə haqqanlar olubdur Vətən yolunda canından keçən Deyirəm vətən yolunda canından keçən Babək kimi qəhrəmanlar olubdur Səd özlənəm qurbana gözləri darayım Dəryada balıqdan istədi xərac aman, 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 aman Deyirəm bir bayquş olmadı o şaha möhtac Şaha möhtas Neçə belə Süleymanlar olubdur Neynə Neynə, neynə ya nərdulan Duğuna gözləri Bilal belə çox xadalar olubdur, neynək,
Xaqanlar olub dur ayar ayar alma dərdini. Bilal sözünü tamama yetirdi, yer bə yerdən afərin səsləri ucaldı. Bilala sağ ol dedilər, təşəkkür elədilər. Ancaq bir də gördülər ki, bir atlı gəldi, çıxdı bunların yanına. Atlı gəldi, salam verdi. Soruşdular, nə məsələdir? Məlum oldu ki, bu atlını Quba mahalından Aşıq Bəşir adında bir aşıq göndərib. Dedi ki, bəs məni Aşıq Bəşir göndərib, mənə Aşıq Bilal lazımdır. Necə görə bilərəm Aşıq Bilalı? Soruşdular, neynirsən Aşıq Bilalı, nə məsələdir? Atlı bildirdi ki, Quba mahalında Aşıq Bəşir Əbdürazaq adında bir kişinin qızını istəyir, Nişanə adında bir qızı istəyir. Gəl ki, qızın atası Əbdürazaq kişi heç cür qızı Aşıq Bəşirə vermir. Aşıq Bəşirə də şərt kəsib ki, Şirvan mahalında səsi sorağı dörd bir tərəfə yayılan Aşıq Bilal adında bir aşıq var, onun meydanına get. Əgər meydanda onu bağlasan, onda qızı sənə verəcəm. Bəli, Aşıq İbrahim Əngəxaranı da bu məclisdə idi, atlının bu sözündən sonra gülümsədi, üzünü Bilala tutdu, dedi, ay oğul, mən neçə vaxtı ki, aşıqlıq edirəm, sənətkarları tanıyıram, ancaq Aşıq Bəşir adında nə bir aşıq eşitmişəm, nə də bir aşıqa rast gəlmişəm. İşdir ki, o səni meydanına çağırır, gərək sən onun meydanından qaçmayasan. Bəli, razılaşdılar, üç gündən sonra məclis quruldu. O dövrün bütün söz biliciləri, ustad sənətkarları hamısı yığıldılar məclisə. Bildiyimiz kimi aşıqlar deyişməmişdən öncə bir-birlərinə ustadnamə deyərlər, hərbə zorbalar deyərlər. Bu məclisdə də Aşıq Bilalla Aşıq Bəşirin arasında ustadnamələr, hərbə zorbalar deyildi. Elə Bilalın birinci bağlaması ilə Aşıq Bəşirin dil ağzı qurudu. Bilala verməyə cavabı olmadı, meydanda özünü məğlub olunmuş hiss elədi. Bəli, Bilalın sənəti qarşısında, böyüklüyü qarşısında baş əydi. Bilalla Aşıq Bəşir dost oldular. Aşıq Bəşir bir gündə Bilalın qonağı oldu. Səhər açıldı. Aşıq Bilal fikirləşdi ki, Aşıq Bəşirlə bərabər Quba mahalına getsin, Aşıq Bəşirə elçi getsin, qızı ona istəsin. Bəli, belə də elədilər, atlarına mindilər, üz qoydular Quba mahalına. Gəldilər, satdılar Quba mahalına, Quba mahalında onları Aşıq Bilalı böyük hörmətlə, məhəbbətlə qarşıladılar əzizlərim. Səhər açıldı, Bilal kəndin bir neçə də axsaqqalını götürüb özü ilə bərabər Əbdürazaq kişinin həyətinə elçi getdilər, Nişanə xanımı istəməyə getdilər. Bilala olan hörmətindən Əbdürazaq kişi öz qızı Nişanə xanımı Aşıq Bəşirə verdi. Bəli, məclis quruldu, 7 gün, 7 gecə toy keçirdilər. Hətta o məclisin aşığı da Aşıq Bilal özü oldu. Bilala burada çox böyük hörmət elədilər, nəmər xələt verdilər. Bilal da aldığı bütün nəməri xələti hamısını bu toya saldı. Özü də bir neçə gün Quba mahalında qaldı. Ancaq baxdı, gördü ki, artıq Şamaxısına, doğma qəşədinə qayıtmağın vaxtıdır. Heç cür öz qəşədindən ayrı qala bilməyəcək. Cəmaat nə qədər xahiş elədilər ki, Bilal qalsın burada, ancaq Bilal öz fikrindən daşınmadı. Bilalın atını gətirdilər, atına mindi, üz qoydu Şamaxıya tərəf. Bəli, Bilal bir qədər yol gəlmişdi, artıq Quba mahalından uzaqlaşmışdı. Gözəl bir yaz səhəri idi. Güllər, çiçəklər bir-birinə naz edirdilər. Bilal ətrafa göz gəzdirirdi. Bir də baxdı, gördü ki, bir qayanın üstündə bir kəkri quşudur. Dayanıb, ilahi, ətrafa elə bir gözəlliklə baxır ki, Allah bunu elə bir gözəlliklə yaradıb ki, Bilalın təbi coşdu. Görək, şəqai gəraylə üstündə bu kəkri quşunu necə vəsv elədi?
Şama camalına. Vurulmuşam ey camalına. Gəl dərdimi qana gəkli, gəl dərdimi qana gəkli, qana gəkli, qana gəkli. Gəlin kimiyə ayağına, gəlin kimiyə ayağına. Sən qoymursan qına gəkli, sən qoymursan qına gəkli. Dərdin almay, dərdin almay, dərdin alayım. Vurulmuşam camalına, gəl dərdimi qana çəkli. Gəlin kimi ayağına, sən qoymusan xına kəkli. Başın yaşıl, gözün qara, oxşuyursan nazlı yara. Qasma bizdən uzaqlara, qal bu yerdə sona kəkli. Azad dolanay bizim yerdə, azad dolan bizim yerdə. Son qoymuşu qəmə dərdə. Aman, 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 aman. Dərdin almay, dərdin almay, dərdin alın. Aşıq Bilal aşıq Bilal ey məclislərdə. Ləğmə desin, ləğmə desin, ləğmə desin sana gəkli. Dərdin almay, dərdin almay, dərdin alın. Aşıq Bilal məclislərdə. Ləğmə desin sana gəkli. Nəğmə desin sana kəkli. Bəli, Bilal sözünü tamama yetirdi. Sazı köynəyinə qoyub, atına minib yoluna davam elədi. Gəldi, çatdı doğma Şamaxısına, oradan da birbaşa üz qoydu Sarı Torpaq məhəlləsinə. Gəldi Sarı Torpaq məhəlləsinə çatdı. Gördü ki, dəstə-dəstə qızlar, oğlanlar tonqal qalıb üstündən atlanırlar. Sən demə, Bilalın gəlişi Novruzun, Novruz bayramının axırıncı sərşənbəsinə təsadüf edirmiş. Bilal baxdı, gördü ki, bu tonqalın üstündə atlananların, burada toplaşanların içində Soltan xanım yoxdur. Bir az da qabağa gəldi, göz gəzdirdi, baxdı, gördü nə? Soltan xanım bir qədər qıraqda, əlləri qoynunda, pərişan halda, müşkül baxır. Bilalın ürəyi qubar elədi, atı sürdü Soltan xanımın yanına. Amma elə bir ki, Soltan xanım heç Bilalın gəlişinə sevinmədi. Dedi, neçə vaxtı har dedin, niyə indi gəlib çıxırsan? Bəs atam məni öz əmim oğluna vermək istəyir. Mən də atama heç cür etiraz eləyə bilmərəm. Bilal bilmədi neynəsin, çarəsiz vəziyyətdə qaldı. Bir qədər fikirləşdi, baxdı, gördü ki, bir dənə çarəsi var, o da Soltan xanımı götürüb burdan qaçmaqdır. Elə belə də elədi, əl atdı Soltan xanıma, ata qaldırdı, atın üzünü də çevirdi Qəşədə tərəf. Bəli, kəndin cavanları, hərəsi bir at mindilər, Bilalın ardıcan gəlmək istəsələr də, nə qədər atı çapsalar da Bilala çata bilmədilər. Bilal artıq gözdən itmişdi, gəldilər bir çəmənliyə çatdılar, artıq at da taqətdən düşmüşdü. Bilal da yorulmuşdu, Soltan xanım da təmiz huşunu itirmişdi. Bilal atı saxladı, Soltan xanımı atdan yendirdi. Ancaq baxdı, gördü ki, Soltan xanım ona elə bir qəmli, elə bir yazıq baxışlarla baxır ki, Bilalın ürəyi qubar elədi. Usta Balabansı, burada görək Bilal şəşəngisi ilə Soltan xanıma aşıq Bilal necədir tərəfindən ərz edir.
məni bir qələm qaşlının, məni bir qələm qaşlının. Nazı yandırdı, yandırdı, nazı yandırdı, yandırdı. Süni xurmay saslının, süni xurmay saslının. Sözü yandırdı, yandırdı, elə yandırdı, yandırdı, elə yandırdı, yandırdı. Ağ əllərə həna yaxdı, sandım belə sona yoxdu. Faydası yox nəsibətin, bilalı bu məhəbbətin, bilalı bu məhəbbətin. Bilal sözünü tamama yetirdi. Başına gələnlərin hamısını Sultan xanıma danışdı. Sultan xanımı da götürüb üz qoydu doğma qəşəndinə tərəf. Gəldi Qəşət kəndinə çatdı. Bilal vətən torpağını öpdü. Bilalın gəlişini eşidib Qəşət cəmaatı Bilalın başına yığışdılar. Kənddə şadlıq səsi ucaldı. Bilalın sevincinin həddi hüdudu yox idi. Götürdü burada qəşən cəmaatına görək orada bu ordubadı havası ilə. Ürəyim çiçəklənir, elin əcəb cəlalı var. Ürəyim çiçəklənir, elin əcəb cəlalı var. İndi bizim insanların, indi bizim insanların. Sazım. Nə sorğu, nə sualı var, nə sorğu, nə sualı var, nə sorğu, nə sualı var. Yoxdur izi intizarın, getdi dövr boran qarın. Bizim elin obaların, bizim elin obaların. Dastan deyən Bilalı var, dastan deyən Bilalı var, dastan deyən Bilalı var. Bizim elin obaların, bizim elin obaların. Dastan deyən Bilalı var, dastan deyən ay Bilalı var, sənə nənə qurban aysanmi. Bilal sözünü tamama yetirdi. Gördülər ki, Bilal tək gəlməyib, yanında da Sultan xanım. Baxdılar, gördülər ki, vallah bunlar bir-birlərinə elə aşiqdilər ki, kəndin axsaqqalları, bir neçə axsaqqalı birləşib Talib kişinin yanına getdilər. Talib kişidən Sultan xanımı istəməyə getdilər. Bəli, Talib kişi axsaqqalların sözünü yerə salmadı, onlara razılıq verdi. Özü də axsaqqallara qoşulub bərabər Qəşət kəndinə gəldilər. Burada kənd cəmaatının, axsaqqallarının bir gəliyi ilə məclis quruldu.
Bilal'la Sultan xanıma 7 gün 7 gecə toy quruldu. Bilal'la Sultan xanım visala qovuşdular, öz muradlarına çatdılar. Sizləri də muradınıza çatasız, əzizlərim. Bəli, məclisin sonunda ustad bir aşıq gəldi. Bir duvaq qapma ilə məclisi yekunlaşdırdı. Usta balabansı, elə biz də baş müxəmməslə tərəfindən ərz edək. Eşidənlər var olsunlar. Yaşasın, can desin insan insana, şad və xuraban yaşasın. Hər insanın sayəsində milyon milyon can yaşasın. Nə dərd olsun, nə də azar, ürəklər cavan yaşasın. Ürəklər cavan yaşasın. Nə dərd olsun, nə də azar, ürəklər cavan yaşasın. Ürəklər cavan yaşasın. İnsan olan heç bir kəsin, gərək qəlbinə dəyməsin. Ucalsın öz zəhməti ilə, dost düşmələ baş əyməsin. Elə ucal zəhməti ilə, şöhrətini cahal desin. Ustad istər yer üzündə, hamı firavan yaşasın. Hamı firavan yaşasın. Ustad istər yer üzündə, hamı firavan yaşasın. Hamı firavan yaşasın, ay aman, ay aman. Çox var olasan, şübhəsiz ki, bu dastan uzanan bir dastandır. Və çünki Mirzə Bilal'ın ömür və sənət yolu, dastanvari hadisələr sonraki dönəmdə də baş verir. Hətta o mücadilələr içərisində olur, milli mücadilə içərisində olur və Azərbaycan Xalq Cümhuriyyətində Şamaxı qəzasında bir vəzifə də daşıyır. Sonralar onu onun üstündə həbs eləyirlər və represiya olunur. Bunlar sonrakı söhbətlərdir. İnşallah zaman içərisində bu istiqamətdə əvvəlatları da dastanvari şəkildə sən təqdim eləyəcəksən. Mən çox diqqətlə izlədim dastanın gedişatını. Zaman-zaman deyirdim ki, ustadlarına bərəkallah. Adətən deyirlər ustadına bərəkallah, amma sənin özünə və ustadlarına bərəkallah. Niyə? Çünki Mirzə Bilaldan gələn ənənəni, dastançılıq ənənəsini, aşıqlıq ənənəsini çox ləyaqətlə mənimsəmirsən. Qoy onun ruhu şad olsun. Şübhəsiz ki, şad oldu. Bu cür gözəl bir dastanı belə məlahətlə, teatral təqdimatla ortaya qoyubsan, yaşın bu vaxtında ustad aşıqlar kimi meydanı əlinə aldın, bu çox mənim xoşuma gəldi. Yanındakı bu ifaçılara da, mən Orxana da, qardaşlarımıza da ürəkdən təşəkkür edirəm ki, dastanın ərsəyə gəlməsində bu nizamın çox böyük rolu oldu, var olasınız. Onu deyim ki, Mirzə Bilal dastanının içərisində çox diqqətimi çəkdi ki, bir neçə Mirzə Bilalın öz yaratdığı havalara diqqət elədin. Mirzə Bilal gözəlləməsi, Mirzə Bilal Peşrovu, Mirzə Bilal Şəcəngisi. Yəni, bunun havaları əslində böyük sənətkarın çoxdur. Amma bu üçünü burada təqdim elədin, onun da əhəmiyyəti çoxdur. Çünki sözlər də onundur, musiqi də onundur və yeni bir nəfəslə, yeni bir aşığın onu təqdim eləməsi də olduqca yerində oldu. Sənin lap yaxın keçmişdəki ustadın Aşıq Əhliman olubdu. Aşıq Əhlimana buradan ürək doğrusu salamlar göndəririk, can sağlığı, arzulayıq, səhətində müəyyən problemlər var. İnşallah yaxın zamanlarda o keçib gedər, özü meydana gələr. Amma hər halda bugün şagirdinin bir ustadyana yolla dastanı təqdim eləməyi onun və bütün saz sevərlərin, saz söz ictimaiyyətinin hamısının ürəyindən oldu. Mən onu da heç gizlətmirəm ki, Şirvan aşıqlığından dastan deməyə bizim bu verilişimizə bir çox aşıqlar gəliblər. O, hətta səninlə xeyli yaşca böyüklər də gəliblər. Amma sən mükəmməllikdə dastan təqdimatı eləyə bilməyiblər. Çox bu mənada
meydana hazır girmişsən və sənin gələcəyin, dastan gələcəyin bizə daha belə uğur təqdim eləmək imkanı verir. Onu da sənin ifanda görəcəyik. Bu geyimin də bir aşıq geyimidir, dastançı aşıq geyimidir özü də. Qoy o geyim də sənə halal olsun. Sağ olun. Mirzə Bilalın şeirləri, musiqisi, yəni bu dastan da bütövlükdə halalın olsun. Hər üçünüz, dördünüzün halalı olsun. Gözəl bir dastan təqdim elədiniz, var olasınız. Hörmətli tamaşaçılar, bugünkü Saz Söz Məclisində çox maraqlı bir dastan təqdim olundu. Şirvan aşıqlığının babası Mirzə Bilal və onun həyatının ilk dönəmində bağlı bir dastanı bizim gənc aşığımız, gənc dastançı aşığımız Qəlbinur İbrahimli böyük şövqlə, böyük belə deyək ki, cavan ustalığınla təqdim elədi və bizdə xoş bir ovqat oyatdı. Mən düşünürəm ki, Şirvan dastançılıq ənənəsinin bu yolunu Qəlbinur və onun dəstəsi gerçəkləşdirəcək. Xeyli gənc aşıqlar gəlir, yeniyetmə aşıqlar gəlir, qoyurlar dastana yönəlsinlər. Aşığın bütün hallarda əsas yükü dastan yüküdür. Necə məsələn, xanəndənin əsas yükü muğam dəstgahıdır, burada da əsas o muğam dəstgahı statusunda dastanlar çıxış edir. Biz bu ənənəni qorumağa, yaşatmağa və gələcəyə ötürməliyik. Çünki dastan mədəniyyəti olmadan sənətin belə deyək, geniş üfüqləri, dərinliyi ortaya çıxa bilməz. O mənada Qəlbinurun tutduğu bu yol və onun yanındakı aşıqların, digər bizim aşıqların, gənc aşıqların tutduğu yol çox doğru yoldur, uğurlu yoldur. İnşallah bu yolda böyük, belə deyək ki, nailiyyətlərimiz olacaq. Yenidən xoş günlərdə görüşmək arzusundan. Sağ olun, sağlıqla qalın.